Prezident İlham Əliyev ve Birinci Xanım Mehriban Əliyeva 20 yanvar Ümumi Xalq Özmün gününde Şəhidlər Xiyabanını ziyaret etti. Azərbaycan xalqı 20 yanvar şəhidlərini anır. İsrail İran zabitlərinin evini bombaladı. Sepah generalı öldürüldü. Mebel sexində partlayışda ölənlərin sayı artdı. Salam axşamınız, TV Xəbərin əsas buraxılışını izləyirsiniz. Studiyada Ramiz İdrisoğludur. Sovet İmperiyasının Bakıda törətdiyi qanlı qırğının 34-cü il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Ümumi Xalq Özün günündə Şəhidlər Xiyabanını ziyarət ediblər. Dövlət başçısı ölkəmizin azadlığı uğrunda əlak olanların xatirəsini yad edib. Prezident əbədi məşəl abidəsinin önünə əkil qoyub. Mərasimdə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Dördün keçməsinə baxmayaraq, Azərbaycan xalqı 20 yanvar faciəsini hər il eyni qürur və kədərlə anır. Bunun nəticəsidir ki, bugün də Şəhidlər Xiyabanında eyni izdiham yaşanıb. Şəhidlərimizin ruhları şad olub. Azərbaycan xalqı bugün bəşəriyyətin bəlkə də ən qanlı olaylarından birində qurban gedən şəhidlərini anır. Söhbət 20 yanvar faciəsindən keçir. Həmin qanlı olaydan 34 il ötür. Aradan bu qədər zaman keçməsinə baxmayaraq Azərbaycan xalqı öz şəhidlərini unutmur. Səhər saatlarından başlayaraq Şəhidlər Xiyabanına ziyarətin ardarası kəsilmir. Uşaq böyük. Din, məzhəb. Rəsmi yaxud da qeyri-rəsmi. Fərq etmir. Bugün Şəhidlər Xiyabanına toplaşanları bir amal birləşdirir. Yanvarın 19-undan 20-sinə keçən gecə qətli yetirilən 100-dən çox Azərbaycanlının xatirəsini əziz tutmaq, onların ruhuna dualar oxumaq. Bugün Azərbaycanın yəqin ki tarixində ən önəmli günlərdən biri də qürur günüdür. Və eyni zamanda da Azərbaycan müstəqilliyi üçün çox önəmli bir gündür. Şəhidlərimizi böyük dərin hörmət ilə anırıq. 20 yanvar azadlık meydanında toplanmayı sağlayan hürriyet, bağımsızlık, müstakillik arzusunun başladığı tarihtir. Bugün vesilesiyle tüm şehitleri, 20 yanvarı, April doğuşlarını, 1. 2. Karabağ savaşlarında hayatını kaybeden şehitlerimizi Allah'tan rahmet diliyoruz. Saatlar 12:00-u göstərir. Ölkənin hər yerində nəqliyyatın, gəmilərin hərəkəti dayandırılır. Xalq öz şəhidlərini bir dəqiqəlik sükutla yad edir. Ziyarətə gələnlər arasında həmin qanlı faciənin canlı şahidi olanlar da var. Həmin anları dəhşətlə xatırlayırlar. Ancaq ötən illərdən fərqli olaraq indi şəhidlərin daha qürurla ziyarət edildiyini deyirlər. 90-cı illər əlbəttə gözümün önündədir, onlar keçmir gözümün önündən. Çətin hadisə idi. Bugün əlbəttə qürur duyuruq. Qabaqki izdihamla indiki izdihamın tam fərqlidir. Qabaq bir başı aşağı gəlirdi, indi isə torpaqlarımız azad olub. Biz bugün bura hesabata gəlmişik. Bu 34 ilin yekunun hesabatını gəlmişik. Yəni bu şəhidlərimiz boş yerə, əbəs yerə şəhid olmayıblar. O şəhidlik zirvəsinə onlar qalxdıqları anda bizim ilk müstəqilliyimizi sübut ediblər. Ziyarətə gələnlər arasında əcnəbi tələbələr də vardı. Məyus olduğum məqam odur ki, bu insanlar acı və qara taleyi nəsillər olublar. Ancaq bəzi şeylər var ki, onları sağaltmaq çox çətindir. Şahidlərdən bəziləri əlsiz qolsuzdu. İnsanların oğullarını, qızlarını, yoldaşlarını və valideynlərini itirməsi izah edilməzdi. 34 il öncə azadlıq məşəlini yandıranların, atılan güllələrə birgə sipər olanların əziz xatirəsi 20 yanvar şəhidlərinə həsr edilən abidə kompleksində danıldı. Qaranlıq idi. Gördüyü uzaqdan da maşınlar gəlir.
Mənim də yanımda iki dənə balaca-balaca uşaqlar idi. Bir 6-7 yaşı olardı. Aspirantlar yataqxanasının yanında keçəndə biz yuxarıdan. Üstü qruzavoy maşının içində adamlar. Bir də yürüyü atırlar bizə. Allah anca o bilədi var ha, metrodan çıxırsan ha. Bu su idarəsi sonra tikildi, bütün şəhidlər oradaydı. İməliyə emirə çıxırdı metrodan. Aradan keçən 34 il. Hesabatı isə bundan ibarətdir ki, gec ya tez ölkə suverenliyi tam bərpa edildi. Onlar və onlar kimi canından keçən bütün şəhidlərin qisası alındı. Nərmin Kərim, Bənövşə Feyziyeva, Aytən Şükürova, Rizvan Əkbərli, İTV Xəbər. Axşam olmasına baxmayaraq, şəhidlər xiyabanına insan axını hələ də davam edir. Hazırda əməkdaşımız Aytən Şükürova şəhidlər xiyabanının canlı bağlantıda. Axşamınız xeyir Aytən. Buyurun, sizi izləyirik. Axşamınız xeyir olsun Ramiz. Elə bundan bir öncəki materialda qeyd olunduğu kimi 34 il öncə atılan güllələrə birgə sipər olan və milli azadlığımız uğrunda ilk azadlıq məşəlini yandıranların, bizə bugünü bəxş edənlərin xatirəsi hələ də anılır elə axşam saatlarında da. Qeyd etmək istəyirəm ki, bu ziyarət dünəndən etibarən başlayıb. Dünəndən etibarən Şəhidlər Xiyabanına axın mövcud idi və bugün səhər saatlarından etibarən də həm Şəhidlər Xiyabanına, həm 20 yanvar şəhidlərinin əziz xatirəsinə həsr edilən abidə kompleksinə, həm paytaxtın digər küçələrində məhz şəhidlərin xatirəsi yad edilirdi. Qeyd etmək istəyirəm ki, düz 34 il öncə şəhidlərimiz sayəsində, şəhidlərimizin qanı bahasına yazılan qəhrəmanlıq salnaməsinin bizi bu günlərə gətirməsinə görə məhz minnətdarlığını bildirirlər bura gələn ziyarətçilər və biz hər biri ilə də həm söhbət olanda hadisə şahidlərinin hələ də həmin hadisələri sanki dünən olmuşcasına bizə danışmasını müşahidə edirdik. Bu həqiqətən çox ağrılıdır, çünki bura gələnlər arasında elə sakinlər də var ki, onların yaxınları 20 yanvarda çox faciəli şəkildə ölüblər, faciəli formada həyatdan köçüblər və onlarla da söhbət etmək bizim üçün təbii ki, çox çətin idi. Qeyd etmək istəyirəm ki, 20 yanvarda törədilən hadisələrə qarşı Azərbaycan xalqı tam suverenliyin bərpası üçün elə ilk addımı atmış oldu. Bəli, biz qeyd etdik ki, elə bu axşam saatlarında da Şəhidlər Xiyabanına axın davam edir və gələnlər arasında sadə vətəndaşlarla yanaşı rəsmi qurumlardan, ziyalılardan və eləcə də yazıçılarımız, şairlərimizdən də olan insanlar var ki, elə hal-hazırda mən baba Vəziroğluna yaxınlaşacağım, sözü onu ötürəcəm, o danışsın, biz dinləyək. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Baba müəllim, bilirsiniz ki, xalqımız tarix boyu od alov içərisindən keçib, bir çox acı, qanlı və qaranlıq günlərimiz olub. Nə demək istəyərdiniz? Təəssüratlarınız. Biz bugün bu müqəddəs məkanda görüşürük. Mən adətən elə bu vaxtlar gəlirəm. Bax, şəhər qarşısında gəlirəm. Çünki bilirsiniz ki, şairlər biraz ruhlar aləminə daha yaxın insanlardır. Gəlirəm sanki bizim şəhidlərimizin, ölmə şəhidlərimizin ruhları ilə bir söhbət eləyirəm. Düşünürəm, biraz sakitlik olur. Şairlər adətən biraz sakitliyi sevərlər. Və həm də ona görə gəlirəm ki, bu yer, bu müqəddəs yer Bakının, bəlkə də Azərbaycanın ən yüksək nöqtəsidir. Təbii ki, coğrafi mənada bir Azərbaycanın dağları var, yüksək zirvələri var. Bu yüksəkliyə, bu Bakının bu yerini qaldıran bizim şəhidlərdir. Mən 3 il öncə deyərdim ki, şəhidlərimizin cisimləri burada uyur və nigaran ruhları dolaşır. Amma nə yaxşı ki, nə xoşbəxtdir ki, bugün artıq o ruhlar nigaran deyil. O ruhlar əbədi rahatlığa qovuşublar, əbədiyyətə qovuşublar. Ona görə ki, bugün onların mücadilə elədiyi, o ideyalar, o mübarizələr hamısı qələbə ilə nəticələnib, zəfərlə nəticələnib. Bugün Azərbaycan suverenliyini, ərazi bütövlüyünü bərpa eləyib və onların da mənə elə gəlir ki, ən böyük arzusu o idi. Bilirsiniz, bu
həm bizim məmləkətimizin, xalqımızın faciəsidir, təbii ki, milli faciəsidir. Amma eyni zamanda bu tarix, bu təqvim bizim qurur yerimizdir, bizim başucalığımızdır. Ötən əsrin sonunda Azərbaycan oğulları bəlkə də əsrin son mücadiləsinə qalxdılar. Bugünkü azadlığımızın, suverenliyimizin, demokratiyamızın təməli məhz o günlərdə qoyuldu. Çünki birdən-birə heç nə yaranmır, Bakıda birdən-birə tikilməyib. Bugünkü o azadlıq abidəsini ucaldanlar, ucaldanların, o binanı ucaldanların memarları məhz bizim şəhidlərimizdir. Şəhidlərin ancaq doğum tarixləri olur, onların ölüm tarixləri yoxdur. Görürsünüz, bugün bəlkə də milyon narının insan gəlir, onları ziyarət eləyir. Mən həm də bu bugün ziyarət elədiyimiz bu şəhidlər həm də mənim həyatımdan bir şəxsi faciə kimi də iz qoyub keçib. Çünki İlhan və Fərizəni mən şəxsən tanıyırdım. Çünki onların böyük qardaşı İlhanla dostluq eləyirdim. Onlar yeni-yeni gün görməyə başlamışlar. Bilirsiniz ki, Ermənistandan, qədim Azərbaycan torpaqlarından, indi müasir Ermənistan adlanan o torpaqlardan qovulmuşdular. Burada bizim dövlətimiz onları qucaq açmışdı, hər cür şərait yaratmışdı. Və bir də deyirəm ki, yeni hələ gün görməyə başlayırlar. Yenicə toylar olmuşdu və belə bir dəhşətli bir olay baş verdi. Mən ümumiyyətlə belə hadisələrin həm şəhidləri olur, həm də şahidləri olur. Şahidlər təbii ki, Allahın qismətidir ki, onlar sağ qalırlar. Bu da bir şansdır. Yəni, onlar da şəhid ola bilərdi. Mən özüm də ola bilərdim. Mən həmin gün, həmin axşam şəhərdə idim. Və evə gələndə artıq komanda verildi, atəş səsləri başladı. İnanın ki, mən bütün olan qalan ağlımı itirmişdim. Bütün mənim hissiyatlarım yoxa çıxmışdı. Mən bilmirdim, çarəsiz bir vəziyyətdə idim. İnsan həmişə deyirlər ki, çarəsiz vəziyyətdə düşməsin. Bilmirəm, neyini edim. Mən dəniz qırağında yaşayırdım, hökumət evinin yanında, 6-cı mərtəbədə. İstəyirdim ki, böyük bir ağır gül dipçəyi vardı. Onlar da hamısı düzülmüşdülər bizim balkonun altında, hökumət evinin yanında. Götürüb belə dipçəyi atmaq istəyirdim ki, evdəkilər yapışdı ki, qoymadılar. Çünki yəqin ki, sonraki olar faciəni məndən daha yaxşı anladılar ki, bütün evi güllə baran eləyərdilər. Yəni, həmən gün idi. Özü mən onları gördüm. Onlar bizim qulluq elədiyimiz adi Sovet ordusu deyildi. Çünki Sovet ordusunda kimlər qulluq elirdi? Müxtəlif xalqların nümayəndələri 18-20 yaşında uşaqlar qulluq elirdi. Mən özüm qulluq eləmişəm elə. Onlar xüsusi cəllatlar idi, xüsusi qruplar idi, quldur dəstələri idi. Haradansa tapmışlar onları, deyirlər, Krasnodar vilayətindən toplanmışlar. Məlum milli mənsubiyyətə malik olan insanlar demirəm, vəhşilər idi ki, onlar hətta sonra bir Nisa xanım mənə zəng elədi, Biləcərdə yaşayırdı xalq artistimiz Nisa xanım ki, bir orada bir balkonda soğan soyan arvadı güllələmişlər. Yəni, insanlıqdan kənar bir şey idi bu. Baba müəllimin belə vurguladığı kimi peşəsindən, milliyyətindən, statusundan, yaşından aslı olmayaraq hər yaş qrupundan insan, hər statusdan insanlar faciəvi şəkildə qətl edilirdilər və nəinki bura gələn insanlar, nəinki 20 yanvar şəhidlərini, eləcə də aprel döyüşlərində 1-ci və 2-ci Qarabağ müharibəsində şəhid olanların da xatirəsini yad edirlər və biz də, eləcə də biz hər bir şəhidimizi ehtiramla yad edirik. Bizdən hələlik bu qədər. Efiri sizə ötürürəm. Sözü sizə ötürürəm. Təşəkkür edirəm Aytən. Bir vaxtlar ora hər kəsin istirahət etdiyi, gənclərin tələsdiyi bir park idi. Lakin baş verən acı hadisələr parkı şəhidlər xiyabanına çevirdi. İllərdir uşaqdan böyüyə hər kəs bura şəhidlərimizi ziyarət etmək üçün gəlir. Vaxtilə bu məkan insanların istirahət etdiyi park olub. Əvvəllər olduğu kimi bugün də burada insanların sayı çoxdur. Lakin son 34 ildə bura gəlişin məqsədi istirahət və dincəlmək deyil. Qanlı 20 yanvar hadisəsindən sonra Dağüstü Park şəhidlərin xiyabanına çevrildi. Müzik
Azərbaycanı azadlığa qovuşdurmaq üçün öz həyatlarını qurban verənlərin məzarını hər il olduğu kimi bugün də minlərlə insan ziyarət edir. Ziyarətə gələnlərin arasında gənc nəslin olması isə bir daha onu deməyə əsas verir ki, bu xiyabanda uyanlar heç vaxt unudulmayacaqlar. Bu baş verən qırğını illər sonra da olsa heç vaxt unutmamalıyıq. Daima bizim qan tariximizdə yazılıb və gələcək nəsillərə də bunu düzgün şəkildə aşılamalıyıq ki, bizim dostumuz kimdir, düşmənimiz kimdir. Qəbirləri ziyarət elədikcə, məzardaşlarına baxdıqca sanki hər məzardaşı sanki nəsə dillənir, sanki nəsə demək istəyir. Bunu unutmamalıyıq, bunu gələcək nəsillərə mütləq şəkildə aşılamalıyıq, öyrətməliyik və hər bir kəsin içində o vətənpərvərlik ruhu, torpaq sevgisi hər zaman özünü göstərməlidir, biruzə verməlidir. Birlik olmaq lazımdır. Vətənini sevən, dinini, dilini sevən, vətəninə bağlı olan hər bir şəxs təbii ki də torpağını qoruyacaq. Vətənin hər bir qarışığın, torpağını, coğrafiyasını yaxşı tanıyan şəxs, vətəninə bağlı olan şəxs təbii ki də vətənin qoruyacaq. Və heç kim bu dövləti bundan sonra məğlub edə bilməyəcək. 20 yanvar hadisələri heç kimin unutmamalı olduğu, hər zaman yadda saxlamalı olduğumuz ən vacib hadisələrdən biridir deyə düşünürəm. Və mən həqiqətən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Hər zaman onlara borçluyuq biz. Necə deyərlər, tariximizi dərindən bilmək gələcəkdə bu kimi hadisələrin təkrarlanmaması üçün vacibdir. Digər məqam isə hər bir ailənin bu faktları öz övladlarına ötürməsidir. Gənc olaraq tariximizi unutmamalıyıq ki, gələcək nəsillərə bunu örnək etməliyik. Müəllimələr burada əsas rol oynayır. Müəllimlərimiz şagirdlərimizə, biz valideynlər övladlarımıza nümunə olmalıyıq. Övladlarımızı gətirməliyik bura tez-tez. Övladlarımıza xatırlatmalıyıq ki, bizə belə bir hadisə başımıza gəlmişdir, qanlı faciə başımıza gəlmişdir. Bunu heç vaxt unutmamışıq, unutmayacaq da. 20 yanvar hər bir Azərbaycan vətəndaşı üçün çox önəmli bir tarixdir. Hansı ki, hər il həyatımıza sadəcə bir gün ayırıb bura şəhidlərimizi ziyarətə gəlmək bizim üçün çox önəmlidir və bu bizim borcumuzdur. Və bu, nə qədər ki biz bu hadisənin şahidi olmasaq da, yəni o dövrdə olmasaq belə, bu hər zaman bizə çox yetərincə ötürülüb. Bəli, gənclərimiz 1990-cı il 20 yanvar hadisələrinin şahidi olmasalar da xalqımızın başına gətirilən bu qanlı hadisə ilə bağlı məlumatlıdırlar. Gənclər əllərində qərənfil, gözlərində kədər olsa da başları dik və qürurludular. Çünki məhz 20 yanvardakı kimi vətənini canından üstün tutanların diyarı düşmən tapdağında qala bilməzdi. Necə ki, qalmadı da. Bənövşə Nazim qızı, Qadir Əliyev, Elmira Seyfəddin qızı, İTV Xəbər. Bakı metropoliteni 34 il əvvəl insanları qorumaq üçün xüsusi istehkam rolunu oynadı desək yanılmarıq. Əli Yalın insanlara güllə atan Sovet qoşunlarından qorunmaq üçün insanlar məhz metropolitendə özünə sığınacaq tapdı. Həmin gün metropoliten işçiləri şəhidlərin və yaralıların daşınmasında da fədakarlığını göstərdi. Əgər bu fədakarlıq olmasaydı, faciə qurbanlarının sayı yəqin ki dəfələrlə çox olacaqdı. Qanlı 20 yanvar günü metropoliten təcili yardım rolunu oynadı, çünki yerin üstündə təcili tibbi yardım maşınları da atəşə tutulurdu. Əgər həmin gecə metropolitençilər fədakarlıq etməsəydi, öldürülənlərin sayı minlərlə olardı. Metropolitenin indiki 20 yanvar stansiyasında 34 ilin silinməyən qan izləri var. Çünki qırğın başlayan zaman insanlar stansiyaya axın edib, hətta yaralılar da. Metropoliten həmin gün səhərə kimi fəaliyyət göstərərək yaralıları, öldürülənləri xəstəxanalara daşıyıb. Saat 2 idi. Dedilər, depodan əlavə qatar verilir. Camatı çıxartmağa içəri şəhərdən qatarlar çatdırmır. Əlavə qatarlar verildi. Oturdu qatarları, getdi içəri şəhərə. İçəri şəhərdə camatı oradan çıxartmağına, o yaraların daşımağına, o camatın ahnalasına, qışqıran kimi, ağlayan kimi, kömək elədi, səhərəcə işlədi. Ən qorxduğum şey həmin gecə bir ortada bir meyid var idi, o meyidi oradan çıxarda bilmədim. Yaxınlaşdım, onu götürüm, başladılar atmağa. Həmin gecə Bakı metropoliteni ən böyük sığınacaq oldu. Tanklar yaxınlaşdıqca insanlar metro stansiyalarında sığınacaq tapmağa çalışırdı. Bizə dedilər ki, metropoliteni gecin səhərəcən işlətməli olacaq ki, insanları xilas eləmək lazımdır. Qaçan insanlar bir yerdə girməlidir, daldalanmalıdır. Biz bir neçə maşinist söz verdik ki, yuxuya problem var, yatmaq problem var.
qatarların təhlükəsiz hərəkəti məsələsi var, ciddi problemlər var. Biz bir neçə nəfər söz verdik, dedik, bəli, biz gecəni işləyə bilərik. O gecə qatarlar səhərə kimi işlədiyi üçün tunel işçiləri əhalini xilas etmək üçün səy göstərirdi. Elmlə Akademiya stansiyasına gəldim ki, artıq stansiyanın qarşısında millət vahimə təşviş içərisində dayanıb. Mən özümü bir anlıq vəziyyətdən çıxaraq, çünki özüm də həyəcan keçmişdim. Anladım ki, iş başındayım, vəzifə başındayım, onları sakitləşdirir, təsəlli verdik ki, metropoliten qorxusuz, ürküsüz bir nəqliyyat vasitəsidir. İçəriyə heç bir ordu qoşun girə bilməz. Bunları stansiyaya dəvət elərik. Metro stansiyalar həmin gün sadəcə nəqliyyat vasitəsinə deyil, qəhrəmanlıq və müqavimət meydanına çevrildi. Göz yaşı, kədər, qan izi ilə yola çıxan qatarlar azadlığa gedən yolu qısaltdılar. Elmira Səfəddin qızı, Emin Fərzəliyev, İTV Xəbər. 19 yanvardan 20-sə keçən gün Azərbaycan xalqı çox dəyərli övladlarını itirdi. Həmin gün milli qürurumuzu, azadlığımızı bizə qovuşduranlardan biri də Azərbaycan Milli Elmlər Akademiyasının Mexanika Riyaziyyat Fakültəsinin aspirantı Yusif Sadıqov idi. Həm də haqq dünyasına doğum günündə qovuşdu. Yaşasaydı, yubiley 60 yaşını qeyd edəcəkdi. Azadlığımızı qanı ilə yazanların uyuduğu Şəhidlər Xiyabanı. Vera Lvovna, Yusif Sadıqov, naməlum şəxs və daha neçə şəhidlərimiz. Tarihlərini sonlandıran nöqtə eynidir. Ancaq Yusif Sadıqovun bu məzarda təkcə bir qolu dəfn edilib. Bacısı sayalı Sadıqova ilə dərdini sərini bölüşən Yusif ən çətin anlarının məhz 25 yaşında qaldığını və onu daha gözəl günlərin gözlədiyinin həyəcanı ilə yaşayırdı. Yanvarın 19-undan 20-sinə keçən gecənin, 26 yaşına qədəm qoyacağı günün həyatının son günü olduğunu bilmədən. Hamı öz vətəninin, Bakının taliyini düşünürdü və belə bir zamanda Yusif də İnqilab küçəsində kazarmanın qabağına getmişdi və o, Bakının bir növ bu bəladan qutarması, azadlığı uğrunda mübarizədə iştirak etmək istəyirdi. Ad gününə baxmayaraq fikirləşirdi ki, mən ad günü keçirtməyəcəm. Xalqımız ağır vəziyyətdədir və belə bir vəziyyətdə mən ad günü keçirtmərəm. Səhər açılar-açılmaz ailəsi Yusifin axtarışına çıxır. Papağını Salyan kazarmasının yanından tapsalar da, fevralın 4-ünə dək ondan xəbər ala bilmirlər. Kazarmanın qabağında 14-ə qədər gənci yan-yana düzüb sinəsindən güllələnmişlər və bunlar görsənirdi ki, kazarmaya aparıb həmin insanları kazarmada güllələyib səhər tezdən kazarmanın qabağına düzmüşlər. Belə bir zamanda mən ancaq Yusif axtarırdım və yolun kənarında bir qol gördüm. Dəhşətə gəldim ki, gör, Azərbaycan xalqına nə qədər zülm eləyiblər, bu qol kimin qolu ola bilər? Və sonradan yaxınlaşanda gördüm ki, bu qol Yusifin qoldu və bizi dəhşət götürmüşdü. Yusifindən ancaq bir qol qalmışdı. Sadıqovlar ailəsi 34 il keçsə də hələ də dünən kimi xatırlayır olanları. Buna baxmayaraq onların qəddi əyilməyib. Sayalı xanım da bu illər ərzində mənən qocalsa da yenə də öyünür. Yusif Sadıqov kimi igid qardaşı olduğu üçün. Aytən Şükürova, Səfər Nəzirov, İTV Xəbər. 1990-cı ildə yanvar hadisəsi Azərbaycan tarixində qanlı səhifə kimi qalsa da, bu müstəqillik hərəkatının sürətlənməsinə təkan verdi və Sovet İttifaqına ciddi zərbə vurdu. Lakin qana bürünmüş və eyni rəngdə qərənfillərə sarılmış şəhər heç vaxt xatirələrdən silinmədi. Həmin gün elə qərənfilin də taliyi dəyişdi. İndi şəhidlərimizin, əzizlərimizin sinə daşını sarır. Bu gülün ən əziz adamlara hədiyyə olunduğu vaxtlar olub, məhəbbət rəmzi kimi tanınıb. Amma hər şey bir gecədə dəyişir. Elə bu gülün taleyidə. 1990-cı ilin 20 yanvar hadisələrindən sonra qırmızı qərənfil Azərbaycanda matəm gülünə çevrildi. 34 ildir ki, bu gül yalnız qara haşiyəli şəkillərin qarşısına, məzar daşlarının üzərinə düzmək üçün alınır. Uşaqlıqdan qərənfil yetişdirən 49 yaşlı Zülfiqar Qasımov gülün tarixini bizə belə anladır. Deyir ki, o zamanlar fərqli çeşid və növdə güllər yox idi. Ən çox əkiləni də məhz qərənfil idi.
uzun illər 80-ci ildən bu yana kültürü ilə məşğul, həyətdə gülümüz olub. Uzun, yəni Rusiyana əlaqəmiz vardı, Rusiyaya güllər göndərirdik. Bu 20 yanvar, haqqalı 20 yanvar hadisəsi baş verdi. Bakının ətraf kətləri, qonşu kətlər, hamı kətlərdə gül vardı. Hamı məhlə-məhlə yığırdı, yaparırdı küçələri, xiyabanı, hamısını güllərlə bezirdi. Yanvar hadisələrindən əvvəl bu gül paytaxtın dörd bir yanında yayılmış olsa da, o tarixdən sonra cəmaat qərənfil əkməkdən də çəkindi. Elə bil o qırğının bütün ahnaləsi oturdu bu gülün üzərinə. Bu gülün taleyi də belə gətirdi. 20 yanvar bir də Novruz bayramında qərənfil tələbat çoxdur, həddən artıq çox tələbat olur. Novruz bayramında bəs niyə? No, cəmaat hamı gedir əzizlərini yad edir, qəlb üstünə zafarlar müəyyən qədər çoxluq təşkil edir. Bugün şəhidlərin əziz xatirəsini yad etmək üçün də hamı əlində qərənfil xiyabana axışır. Analar tər qərənfilləri göz yaşları ilə isladaraq şəhidlərin məzarı üstünə düzür. Təsəllimiz isə 30 illik həsrətə son qoymağımız, şəhidlərimizin arzularının çiçək açmasıdır. Rəqsanə Qasımzadə, Rüfət Əliyev, İTV Xəbər. Paytaxtın Binəqəti rayonunda yerləşən mebel sexində yanvarın 15-də baş verən partlayış, yanğında ölənlərin sayı artıb. Hadisə zamanı xəsarət alan 28 yaşlı Adil Rüstəmov göstərilən tibbi yardımlara baxmayaraq yanvarın 20-sində müalicə aldığı xəstəxanada vəfat edib. Bununla da hadisə nəticəsində həyatını itirənlərin sayı 10-a çatıb. Hazırda digər şəxslərin müalicəsi davam etdirilir. Yeri gəlmişkən sözü gedən hadisə ilə bağlı baş prokuror Kamran Əliyev də açıqlama verib, bildirib ki, hadisə ilə bağlı istintaq tədbirləri davam etdirilir. Eyni zamanda Respublika Perinatal Mərkəzindəki yanğınla bağlı da son məlumatları açıqlayıb. 9 nəfər şəxs dünyasını itirmişlər, yaralılar var. Onların biz dərin təəssüf hissi ilə bütün o həyatını dünyasını dəyişmişlər, ölənlərin bütün ailəsinə dərin hüzünlə başsağlığı veririk və bütün yaralılara şəfa diləyirik və onların da müalicəsi istiqamətində intensiv bizim tibb orqanları tərəfindən tədbirlər həyata keçirilir. Qaldı cinayətin səbəbləri və məsul şəxslərlə bağlı. Hal-hazırda bütün ekspertizalar təyin edilmişdir. Bir neçə versiya var. Həmin deməli baş vermiş partlayış və yanğınla bağlı onlar araşdırılır. Son nəticələr olan kimi artıq təqsirli şəxslərin də müəyyən edilib, məsuliyyətə cəlb edilməsi təmin ediləcəkdir. Eyni qaydada da deməli, perinatal mərkəzdə baş vermiş yanğınla məlumatınız var, orada artıq məsuliyyətə cəlb olanlar var və onun da səbəb və şəraitinlə də bağlı hal-hazırda istintaq davam edir. İTV xəbər izləyirsiniz. Pakistanla İran diplomatik əlaqələri bərpa edir. Məlumatı Pakistanın keçid hökuməti başnaziri Ənvər Ulxaq Kakarın ofisi yayıb. Bildirib ki, hər iki ölkənin səfirlərinin öz vəzifələrinə qayıtması gözlənilir. Bu arada İran regional gərginliyin artması fonunda xüsusi taktiki hava hücumundan müdafiə təlimlərinə başlayıb. Manevrlərdə İranın silahlı qüvvələrinin bölmələri və İslam İnqilabi Keşikçiləri Korpusunun bölmələri iştirak edir. İsrail, Suriyanın paytaxtı Dəməşqə zərbələr endirib. Nəticədə İran İslam İnqilabi Keşikçiləri Korpusunun üzvü öldürülüb. İran mətbuatının verdiyi məlumata görə ümumilikdə 5 nəfər həyatını itirib. Hücumda Sepahın Əl-Qüds xüsusi təyinatlı qüvvələrinin kəşfiyyat xidmətinin komandiri general Yusif Omedzadə ölüb. Digər ölən şəxslərin də İranlı zabitlər olduğu bildirilir. Raket zərbələri İranlı hərbi müşavirlərin yaşadığı malikanələrdən birinə endirilib, hücumda 3 təyyarə iştirak edib, müşavirlərin yaşadığı 4 mərtəbəli ev tamamilə dağılıb. Ermənistandan Azərbaycan sərhədini keçən 200 baş qoyun bu ölkəyə qaytarılıb. Bu barədə Ermənistan mediası ölkənin Milli Təhlükəsizlik Xidməti Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bu barədə heyvan sahiblərindən biri Armen Cangiryan da xəbəri təsdiqləyib. Qeyd edim ki, ötən gün Qərbi Zəngəzur vilayətinin Ərəfsə kənd sakininə məxsus qoyunlar Azərbaycan sərhədini keçib, ermənilər özləri qoyunlara sərhədi keçdiyini bildirsələr də, ölkə mediası xəbəri azərbaycanlıların qoyunları uğurlaması başlığı ilə yayıb.
Amerika Birleşmiş Ştatlarının qərbində hökm sürən qar fırtınasından sonra isə Wisconsin ştatının Milwaukee şəhərinin donmuş və buzbağlamış mənzərəsinin görüntüləri yayılıb videoda. Şəhər mərkəzində aşağı temperaturda donmuş su hövzəsinin yaxınlığında binalar göstərilir. Qeyd edək ki, Milwaukee ötən həftə güclü qar və şaxtadan ən çox ziyan çəkən iri şəhərlərdən biridir. Belə ki, əlverişsiz hava şəraiti səbəbindən hava limanında minlərlə avaries təxirə salınıb. Ümumilikdə Amerika Birləşmiş Ştatları ərazisində 100 minlərlə insan işıqsız qalıb. Son bir həftədə isə soyuq hava səbəbindən 47 nəfər ölüb. Və salam mənim sizə bu saatə və bugünü çatıracaqlarım. Bu qədər studiyada Raimiz İdrisoğlu idi. Bizi izlədiyiniz üçün təşəkkürlər. Hər kəsə xoş istirahatlar arzu edirik. Sağ olun.